məhəbbət. Bir gecə öpdüm dənizi sahildən ayrılanda. Dodaqları duzlu idi göz yaşı kimi. Düşündüm niyə öpdüm onu, yaxşı deyil. Düşündüm, yaxşı ki dəniz suyu göz yaşı deyil. Yuxusuz dəniz. Dənizim, bu gecə nə özün yatdın, nə məni qoydun yatam. Ax, sən dənizsən, mən adam. Sən yatmasan da olar, nəyim var duzlu sudan qeyri. Mən gecə gündüz səni dinləsəm, kim yazacaq yuxusuz gecələrimə keşik çəkən yeni şeiri? Səhər nigarançılığı. Pəncərəmi açmışam dənizə. Səhər hələ yoldadır. Ay gecənin üfüq qapısında qaravuldadır. Dəniz də oyaqdır. Nə gözümdə yuxu var, nə çimir. Sahil boş, dəniz doludur. Dənizdə dalğalar çimir. Suya baş vurub qalxırlar. Boylanırlar tez-tez. Yəqin onlar da səhər üçün darıxırlar. Dənizin yerinə olsam, dənizdə buruq salıb adamlar topa topa, tək tək, fulat sütunları əyər dəniz, dəmir körpüləri sökər dəniz, adamlara bata bilməyəcək. Dəniz hələ sakittir. İnanmayın bu sükuta, dəniz külək gözləyir, dəniz durub pusquda. Mən dənizin yerinə olsam nə hisslənərəm, nə dava gəzərəm. Deyirəm necə xəzərdim, yenə xəzərəm, tənhalığım yoxalıb. Mən dənizin yerinə olsam, qürurla qabarar sinəm, baxdıqca buruqların kölgəsinə, qulaq astıqca gecə gündüz kəsilməyən insan səsinə. İnsansız dəniz nədir? Bir nəhəng təknə dolusu, şorsu. Dəniz və balıqçılar. Dəniz, balıqçı qayıqları. Qayıqda balıqçılar, yanlarında tor, çörək, şirin su, ürəklərində ömürlük qayıqları, fırtına qorxusu. Üfüq ardında qaldı sahil, indi qızarar dan yeri səhər açılar. Uğurlu ovun ilk səhəri balıqçılara, uğursuz yolun son səfəri balıqlara. Dəniz xumarlanır, biganədir o bu səhərə də, bu səfərə də. Birdən ayılır dəniz, üzündə əsəbi qırışıqlar, coşur dəniz, hər dalğası qızmış nər kimi, deyirsən siləcək üzündən qayıqları, gilə-gilə tər kimi. 3 gün sürdü insanla dənizin savaşı, vuruşdular, yoruldular, yaxşı-yaxşı. Sakit,
səssiz bir səhra olub indi qızğın döyüşlərin mavi səngəri. Qayıqlar dənizlə dodaq dodağa, sularla tən gəlir. Ağırdır qayıqların ləngəri, yanlarında neçə gözü qırılmış tor, İçi boş su bardağı çörək bağlaması, ürəklərində yeni fırtına qayğıları. Dəniz heyrətlə ötürür sahilə işləri aləmə deməli balıqçıları. Üstü yorğun nəğməli qayıqları. Dəniz geceləri. Dənizin geceləri sahil gecələrinə bənzəmir. Sahildə işıqlı evlər, papiros közü, işıqlı küçələr. Dənizdə bir gecədir, bir də qapqara su. Bir də qaranlıqda yolunu tor zindanı gözləyən balıq ordusu. Dənizin gecələri tənhalıq olur. Balıqlar səssiz, qayalar səssiz, hərdən ildırım çaxır. Buludlar görünür, üzü çapıqlı xəyal kimi. Dəniz gecəsinə bənzəmir sahil gecələri. Sahildə qatar-qatar düzülüb, günəş nəğməsinin hecaları. Dənizin ad günü. Yeryüzündə insandan qabaq su vardı. Bəlkə çox idi, bəlkə az idi. Bir yerdə dərin idi, bir yerdə dayaz idi. Belə tənha deyildi Xəzər də. Üzülməmişdi əli dəniz qardaşlarından. Duyurdu babası okeanın nəfəsini küləklərdə. Yeryüzü göz işlədikcə su idi. Aylar keçdi, illər dolandı. Sulara ad verdi insan, buna göl dedi, ona okean. O vaxtdan dəniz də dəniz oldu. Mən bilmirəm hansı gündür dənizin ad günü. Odur dənizi təbrikə gəlirəm, ömrün hər adi günü. Dəniz qoxulu. Neçə gündür beynimdə, fikrimdə dənizdir. Gözlərimdə dəniz, qulaqlarımda, qəlbimdə dəniz, dəniz, dəniz. Lakin hələ tapmamışam dənizi. O yanımdadır. Fikrimdə, xəyalımda, yuxularımdadır. Ancaq tapmamışam dənizi. Tapa bilmirəm. Elə yazam ki, oxuyan görsün onu, baxıb gördüyü kimi. Lakin biraz daha dəniz qoxulu, biraz daha real. Səsini eşitsin olduğu kimi, lakin daha yadda qalan olsun bu səs. Daha artıq dənizlərin səsi olsun. Neçə gündür dənizlə yatıb, dənizlə dururam. Elə bir dalğalar yalıyır gözlərimi, qulaqlarımı. Dalğalar qəlbimdən keçir, gözlərim dənizi görür, qulaqlarım dənizi eşidir, qəlbim dənizi duyur, dodaqlarım dənizi içir. Lakin tapa bilmirəm onu. Olduğu kimi yox, buna nə var ki? Ola biləcəyi kimi. Hamıya göstərə biləm dənizsiz dənizi gördüyümü.